Diaspora FM, Xocalı soyqırımının 28-ci il dönümü ilə bağlı təqdim edir. Günel Anarqızı, Ataya Məktub. Salam əziz ata, necəsən? Təzə nə var, nə yox? Mən əvvəlki kimiyəm, ancaq yaman üşüyürəm. Qış gəlib, birazdan qar da yağacaq, lap üşüyəcəm tənhalıqda. 18 il öncə ayrıldığımızdan bəri sənə çoxlu məktub yazmışam. Sənsə görünür bu kağızları almamısan. Ya da heç açıb oxumamısan. Sən məni təslim etdiyidən sonra onların dilini öyrənməyə məcbur oldum. İnanmazsan, indi yalnız o dildə danışıram. Əvvəllər çox çətin idi. Hərçənd ətrafımdakılar deyirdi ki, öyrəndiyim dil mənim doğma dilimdir və beynimin dərinliklərində həmişə var imiş. Sadəcə sən onun kökünü vəhşicəsinə kəsib məhv eləmişdin. Amma ata, özün də bilirsən ki, bu yalandır. Yadımdadır. Həmişə bizə övladlarına deyərdin ki, həmişə çoxlu dil bilib onların dilində danışmaq lazımdır. Yoxsa inciyər, deyərlər ki, qonaqpərvər deyilik. Düzünü desəm, sənin bu təkidlərini heç vaxt anlamırdım. Axı, niyə görə biz qonağın dilində danışmalı, qonaqsa bizim dili bilməməliydi? İndi anlayıram ki, utanırdım. Elə bilirdin, qonaqlar bizdən küsər, zənn edərlər ki, nəzakətsizik, qabayıq. Dünyadan da xəbərimiz yoxdur. Ata. Deyirdilər ki, gözəlim. Özüm də bilirdim ki, hamıdan seçilirəm. Bunu mənə deməsən də, anlayırdım ki, sevimliyəm, istedadlıyam, qeyri-adi səsim var. Yadındadır, ata. Kefinin duru vaxtı bircə dəfə mənə dünya cənnətə dönsə sən yaddan çıxmazsan demişdin. İndi düşünürəm ki, bütün bunlar kimə lazımmış. Bu gözəlliklə kimin qarşısında öynəsiydim, kimə meydan oxuyasıydım. Anlayıram ki, demək gözəllik də bədbəxtlik imiş. Bir yerdə olduğumuz günlər üçün yaman darıxmışam. Ayrıldığımızdan bəri qəribə yuxular görürəm. Bu yuxularda bir yerdəyik, öz doğma dilimizdə danışırıq. Mən də əvvəlki kimi rahatam, bəzəyliyəm. Yaram zədəm də yoxdur. Heç ağlamıram da. Bir də keçmişdəki kimi oxuyuram. Avazım doğma dağları aşıb havalanır. Ətrafa yayılır, yayılır. Bilirsən ata, adımı dəyişdiriblər. İndi mənə... Yox. Bu adı dilə gətirməyə də utanıram. İstəmirəm onu eşidib əsəbləşəsəm. Yəqin ki elə bu məktub da mənim səhvimdir. Niyə axı sən vacib işlərindən ayrılıb məni düşünməlisən? İnan ki, sənin əhvalını pozub kefinə soğan doğramağı qarşıma məqsəd qoymamışdım, ata. Nəysə, bağışla. Ata, artıq dirənməyə gücüm qalmayıb. Susuram. Bütün təhqirlərə dözüb, yavaş, yavaş, heç oluram. Nə vaxtsa görüşsək məni tanımazsan. Son illərin ağrısı, acısı, haqsızlığı və zülmü yaddaşımın dərinliklərinə işləyib, sifətimə silinməz iz qoyub. Bunu isə ata, sənə heç vaxt bağışlamayacağım. Bir sualım var. Məni qaytarmaq istəmirsən. Oğlum Qarabağ. Könlümün sevgili məhbubu mənim.
vatanımdır, vatanımdır, vatanım. Vatanı sevmeyen insan olmaz. Vatanı sevmeyen